Səhhəti pisləşən əməkdar artist Zöhrə Abdullayeva xəstəxanaya aparılıb. Big Az xəbər verir ki, müğənni Elgizlə İzlə programına açıqlama verib. O bildirib ki, özünü yaxşı hiss etmir. Heç nə yemək istəmirəm. Dərman atdıqca iştahım gedir. Yayda mənə bir həkim dərmanlar yazmışdı. Onları qəbul etdikcə mədəm yanırdı. Balamdan sonra bu günlərə qaldım. Görün özümü nə günə qoydum. Kök zehrə köçürmə dedilər. Amma yox, reumatizmam var. O müalicə olunmalıdır. Həkim dedi ki, çox gecikdirmişəm. Xəstəliyin son həddindəyəm. Məni yeməmək yıxır, deyə bildirib.